Şu son
Thank you.
Allah sizə Allah nəsib eləsin. Və bugünkü günümüzün səbəbçisi olan iki yaşımıza Allah qala bəxt-ü saadət versin. Seyfəzən, seyfəzət olsunlar, başa çıxanlardan olsunlar, bir yaslıqda qocalsınlar. Gələcəkdə din-i İslam'a hizmet edilgən salih-salihə fərzəndlər ata eləsin. Beşik toylarına da əblə cümləmiz birlikdə gəlməmizi, belə gözəl oyunlar etməmizi, şadiyanalar etməmizi Allah nəsib oylasın. Toylar xeyirli olsun, hər keçin səfəri bərəkətlər olsun. İnsan aman əvlərinə yetib getməyi Allah nəsib ruz eləsin. Allah Allah. Çal ola şey. Var mı şu bir gün? Allah yolcuları